Salam, değerli izleyiciler, Səngər TV efirdədir. Studiyada mən, Aqil Alışov. Değerli tamaşaçılar, bugünkü verilişimizdə Nəcməddin Sadıqovun Azərbaycan ordusunda olan dırnaqarası xidmətlərindən söhbət açacaq. Bu günləri tanınmış jurnalist, həm də siyasi analitik Samir Feyrizovun bir bu mövzu ilə bağlı yazısını oxudum, değerli izleyiciler. Demek Samir Feyrizov həm jurnalistdir, həm siyasi analitikdir. Dəyərli tamaşaçılar, deyin biləsiniz. Və Nəcməddin Sadıqovla bağlı çox sensasyon bir təhlil aparıb. Mən indi o təhlildə söhbəti nədən getdiyini sizə demək istəyirəm. Demek Nəcməddin Sadıqovun Azərbaycan ordusu sistemindeki fəaliyyətinin təhlilini aparıb və onun qeyd edib ki, vəzifəsinin əsas belə deyək də, tapşırığı, öz tapşırığı ya gizli tapşırığı hansısa şəbəkələr vasitəsilə Azərbaycanın məğlubiyyətini təmin etmək, ölkədə peşəkar ordunun yaradılmasının qarşısını almaq, təcrübəli hərbi heyəti, xüsusilə də yüksək rütbəli zabitlərin müxtəlif şantaj üsullarla xidmətdən yayındırılmasını təşkil etməkdən və Azərbaycanın gələcəkdə torpaqları işğaldan azad etmək üçün səfərbər etdiyi hərbi imkanlarını sıfırlamaqdan ibarət olub. Demək, jurnalist qeyd edir ki, Nəcməddin Sadıqov barədə əldə etdiyi məlumatların ciddiliyini heç bir şübhə doğura bilməz. Çünki araşdırılsa bu məlumatların hər birinin real faktlarla əsaslandığını müşahidə edə bilər. Dəyərli izləyicilər, burada çox ciddi məqamlara toxunub jurnalist. Hər halda bu, yəqin ki, bunu burada bir sətir altı da ifadələr var. Tam açılmasa da ciddi informasiya, yəni ordu ilə bağlı yarada biləcəyi təhlükə və dövlətin özünü zərb altına qoya biləcək bir ifadələr var. Hər halda mən belə başa düşürəm ki, burada çox ciddi məsələlərdən söhbət gedir və indi oxuyacağım, izah edəcəm. Demək, jurnalist yazır ki, Salyan rayonunda ən sayılı xüsusi təyinatlı hərbi hissə vardı. Bu hərbi hissə Azərbaycan ordusunun orqu sütunlarından biri sayılırdı. Ordumuzun əfsanəvi kəşfiyyatlarının ən peşəkar döyüşlərinin böyük bir hissəsi bu hərbi hissənin payına düşürdü. Hərbi hissə 2012-ci ilin sonunda Nəcməddin Sadıqovun göstərişlə dağıdılır. 2013-cü ilin əvvəllərdə isə tamamilə ləğv edilir. Oradakı döyüşçülərin yarısı pərəmpərən düşmüş, yarısı da xüsusi təyinatlı qüvvələr kimi tanınan ən sayılı hərbi hissə xüsusi təyinatların sərəncamına verilir, belə deyək. Ən dəhşətlisi budur ki, Nəcməddin Sadıqov Hikmət Mirzəyevin komandalıq etdiyi xüsusi təyinatlı qüvvələri də ləğv etdirmək istəyirmiş. Onun Mirzəyevə ciddi baskılarının, təzyiqlərinin ardı azalısı kəsilmirdi. Xüsusi təyinatlı qüvvələrin ləğvi üçün atılan adımlar da daha sürətlənmişdi. İş o yerə çatmışdı ki, Hikmət Mirzəyev və ümumilikdə XTQ Nəcməddin Sadıqovun ağır təhdidləri ilə üzə qalmışdı. Vəziyyətin idarə olunmaz həddə çatdığını görən Hikmət Mirzəyev bu barədə şəxsən Prezident İlham Əliyevə məruzə etməli olur. Məhz bu məruzədən sonra xüsusi təyinatlı qüvvələrin ləğ etdirmək istəyən Nəcməddin Sadıqovun niyyəti baş tutulur. Dəyərli izləyicilər, dəyərli tamaşaçılar, xatırlayırsınızsə, bir müddət əvvəl mən bu mövzuda bir veriliş vermişdim. Hətta Nəcməddin Sadıqov Müdafiə Nazirliyindən heç kimin xəbəri olmadan demək, orada cənab prezidentin bir səfəri vardı həmin hərbi hissəyə və orada gediblər, müəyyən bir maneələr yaradıblar və cənab Ali Başkomandan deyib ki, mən bu hərbi hissəni və bu komandiri tanıyıram. Yəni, elə bir tərzdə deyib ki, yəni, bəlkə yox, ümumiyyətlə, yəni o da bir mesajdır ki, nə etməyinizdən asılı olmayaraq bu insanı tanıyıram, əməlinə qiymət verəcəm, yəni sizin qurduğunuz qurğular keçməz.
Bu barada danışacağım və ona qarşı komissiya təşkil olunubdur. Mən bu barada veriş də vermişdim. Hər kəs gedib heç bir problem tapa bilməyib. Hətta o yoxlamağa gedənlər belə cəzalandırılıb ki, niyə siz Hikmət Mirzəyevin demək əleyhinə bir iki məlumatlar göndərmədiniz. Demək, jurnalist qeyd edir ki, xüsusi təyinatlı qüvvələr vaxtı ilə 1999-cu ildə mərhum Prezident Heydər Əliyevin tapşırığı ilə qurulub. Hikmət Mirzəyev əlahiddə xidmətlərinə rəğmən Sadıqovun əməyi sahəsində, yəni dırnaq içində əməyi sahəsində 18 il eyni rütbədə qalmışdır. Yalnız 2020-ci ildə Vətən Müharibəsi Sərəvə General Leytirant rütbəsi almış olub. Məlumdur ki, xüsusi təyinatlı qüvvələr Azərbaycan ordusunun rəyidir. Təkcə 44 günlük müharibədə Azərbaycanın qələbəsini qaçılmaz edən 3 əsas amildən biri də XTQ idi. Rusiya kəşfiyyatının sadiq qolu Nəcməddin Sadıqov başa düşürdü ki, Azərbaycan ordusunun ən sağlam və həlledici qanadı xüsusi təyinatlı qüvvələrdir. XTQ olmasa Azərbaycan Ermənistan üzərindəki həlledici üstünlüyü də sual altında düşmüş olar. Əslində Nəcməddin Sadıqov Rusiya gerusu ilə Ermənistana xidmət edib. Çünki onun əsas məqsədi müharibə olacaq təqdə Azərbaycan mağlubiyyəti təmin etməkdən ibarət olub. Bunun üçün də ilk olaraq ən strateji yollar XTQ-nin məhvinə layiq olmaqdan keçirdi. Demək, dəyərli izləyicilər, çox xahiş edirəm, diqqətlə dinləyin və bu paylaşın bunu, çox vacib informasiyadır, paylaşın, kanalımıza abunə olun, verilişlərimizi bəyənin və xüsusi olaraq bu verilişi paylaşın ki, burada bir çox ciddi bir məqam var, yəqin ki, aidiyyatı orqanlar onu xüsusi nəzarlıqda götürəcəklər. Jurnalist Samir Feyruzov yazır ki, Müdafiə Nazirliyinin kəşfiyyat dərəsinin zabitlərindən biri Ötərzədə adını çəkmək istəmədiyim deyə qeyd edib. Nəcməddin Sadıqovun Azərbaycan ordusuna qarşı xəyanətlərini araşdırmaq üçün Dağıstana Dərbəndə yollanır. Həmin zabit Nəcməddin Sadıqovun Rusiya bağlı bütün əlaqələrini ən incə detallarına qədər öyrənir. Nəcməddin Sadıqovun Dərbənddə hansı məqsədlə göndərdiyi silah-sursatdan tutmuş, milyonlarla pul vəsaitinə qədər bütün əməliyyatlarının detallarını əldə edir və geri dönür. Əldə etdiyi məlumatları sistemləşdirib arayış şəklində Nazirliyin Kəşfiyyat Baş İdarəsinin o vaxtki rəisinə təqdim edir. Baş İdarənin rəisi də həmin arayışı aparıb Nəcməddin Sadıqovun qabağına qoyur. Sonra nə baş verir? Nəcməddin Sadıqovun xəyanətlərini aşkara çıxaran həmin kəşfiyyatçı ən uzqar postlara sürgün edilir. Demək, dəyərli izləyicilər, burada bu məqam Nəcməddin Sadıqov Dərbəndə hansı məqsədlə göndərdiyi silah-sursat. Yəqin ki, silah-sursatı Azərbaycan ordusunun arsenalında olan silahlardan söhbət gedir və milyonlarla pul vəsaitinə qədər bütün əməliyyatların detallarını əldə edir. Bax, bax bu verilişin məğzi, canı, şəxsən bax bu cümlədir ki, o məni tutmuşdu ki, necəni, bu boyda silahı, sursatı necə çıxarıb? Demək, sevindiricidir ki, Azərbaycan bütün məsələlərin əhmiyyətini vaxtında qiymətləndirə bilib. Təsadüfi deyil ki, Hadrutda komanda hərbi hissəsinin açılması ordumuzun tarixi və strateji gücünü daha da artmış olacaq. Nəcməddin Sadıqov isə hazırda təşkil edilmiş durumdadır. Müəyyən mərhələdən sonra onunla bağlı çox ciddi addımların atılacağını düşünürəm, gözləyəm. Dəyərli izləyicilər, bax burada jurnalist Samir Feyruzovun bax o səsləndirdiyi ifadə Dərbənddə hansı silahlar, yəqin ki, o silahlar öz bilir ki, silah-sursatdan başa çıxanlar bilir. Sabah tutar ki, hansısa məqsədlərdən istifadə olunsa da o bilinəcək ki, bu Azərbaycanın silahlanmasında istifadə olunubdur. Nə bilim, güllədir, topdur, tüfəng, bilmirəm hansı silahlardan gedir. Və bu məqamda yadıma bilirsiniz nə düşdü. O zaman bu tərtər hadisələrində dəyərli izləyicilər, demək, elə bir tankda bir hissə var.
və o hissəni göy ermənilərə satmaqla bağlı Azərbaycan hərbi quruluşlarına işgəncə verdilər. Halbuki o hissəni götürməkdən ötürü gərək nə bilim bir 50 tonluq 60 tonluq bu kranlar var. Onunla gəlib tankın o ön hissəsini, lülə hissəsini açasan, qaldırasan və orada o gecə görmə cihazı var. Nə bilmək olar? Bəlkə də bunlar nə bilim satdıqları başqa yerə silahları o Azərbaycan hərbçilərinin boynuna qoyub işgəncələr verirdi. Dəyərli izləyicilər, bu mövzu doğrusu yəni bir günün, iki günün, beş günün araşdırması deyil. Bununla bağlı vaxt lazımdır, zaman lazımdır və o zamana da, o vaxta da deyim, güc verən, ona şərait yaradan əlbəttə dövlət, Azərbaycan dövləti olmalıdır ki, istənilən jurnalistin, istənilən hüquq mühafizə orqanlarının araşdırmasında dövlət burada yardımcı olmalıdır. Çünki bu sıradan bir məsələ deyil. Uzun müddət Nəcməddin Sabiqov Silahlı Qüvvələrin baş qərargah rəisi işləyibdir və söz sahibi olubdur. Yəni Müdafiə Nazirliyində Nəcməddin Sadıqovun könlü olmasa, icazəsi olmasa heç kim briqada komandiri belə vəzifəsinə təyin ola bilməyib və yaxud da ki MTO briqada olsun, korpus komandiri olsun. Düzdür, bu korpus komandirləri razılaşdırılır. Bu cənab Ali Baş Komandanın sərəncamında olan məsələlərdir, amma ona da təqdimat verilir. İndi yaxşı da, indi yəni ki, cənab prezident də işin gücünü atıb gəlib özü oturub maraqlanmayacaq ki, bu, yəni prezidentə çatacaq qədər məsafədə insanlar var, instansiyalar var, bunlar təqdim edirlər. Dəyərli izləyicilər, burada xüsusi təyinatlı qüvvələrin məhvi ilə bağlı, xüsusilə, yəni xüsusi təyinatlı qüvvələr deyiləndə əsas hədəf, məhv hədəfi Hikmət Mirzəyevidir. Hikmət Mirzəyevi məhvindən ötürü xüsusi komissiyalar, bir dəfə bir polkovnik mənə söhbət edib ki, mənə komissiyalar, indi ehtiyatdadır həmən polkovnik, deyir, nümayəndə göndərdim yoxlamağa, heç də tapılmamışdı və mən də demişdim ki, nə lazımsa onu yazın. Başqa heç bir qüsur, süni şişirdilmiş rəqəmlərlə üstümə gəlməyin. Getdilər, gəldilər, heç bir problem yoxdur, deyir, mən məruzə elədim. Müdafiə Nazirinə məruzə elədim, Baş Qərargah rəisinə məruzə elədim. Əvəzində şiddətli və mənim başıma qışqırdılar ki, telefonun o başındakı ola bilməz, orada problemlər var. Bir də nümayəndə şey, qrup göndər, qrupu dəyiş. Yenə deyir, başqa bir qrup təşkil elədim, göndərdim. Dedim ki, nə var, onu yazın. Deyir, gəldilər. Sonda bilirsiniz, bu qrup nə hazırlayıb, təqdimat göndəriblər. Yazıblar ki, yəqin ki, Nəcməddin Sadıqovun tapşırığı olub. Yazıb hər şey normal idi, heç bir qüsur tapa bilmədi, amma hərbi hissənin həyətində olan ağacların dibi bellənməmişdi və yaxşı rəylənməmişdi. Təsəvvür edin ki, xüsusi təyinatlı qüvvələrdə nə silahda, nə yemək, ərzaq, nə silahların yoxlanışı, heç bir problem olmayıb, sadəcə olaraq ağacların dibi yaxşı bellənməkdir. Bu da təsəvvür edin ki, nədən ötürü hazırlanıb, o hərbi hissə xüsusi təyinatlı qüvvələr ləğv olunsun, o vəzifə ləğv olunsun, polkovnik vəzifəsinə edilsin. Orada bilirsiniz ki, general mayor vəzifəsidir. Və indi yəqin ki, indi, bilmirəm, son vaxtlar struktur dəyişikliyində general leytenant vəzifəsidir, yoxsa səhv etmirəmsə yeni sistemdə elədir. Amma uzun müddət, haradasa 18 il bu adam eyni rütbədə qaldı. Yəni, bu adam general mayor xüsusi təqiblərə məruz qaldı, hər yerdə qısqancıqla qarşılandı. Amma elə xüsusi təyinatlı qüvvələrə məhvi Hikmət Mirzəyevi həm də gözdən salmaqdan keçirdi. Çox sevindirici haldır ki, buna imkan verilmədi və buna imkan verməyənlərin də sırasında mən həmişə demişəm ki, birinci, xüsusi olaraq mən prezidentin adını qeyd etmək istəyirəm ki, yəni cənab prezident o qəfil yoxlama zamanı əgər deməsəydi ki, mən bu hərbi hissəni tanıyıram, bu komandiri tanıyıram, yəqin ki, Nəcməddin Sadıqovun qrupu, dəstəsi çox işlərlə məşğul olabilir. Və dəyərli izləyicilər, sir deyil, gizli deyil, bu günlərdə o
Əzmədin Sadıqovunu CTS fəaliyyətdədir, iş başındadır, onların da müəyyən mənada təsir dairələri var. Təsir dairələrindən söhbət getmişkən, hələ onun da təmizlənməsinə uzun illər lazımdır, vaxt lazımdır. Yenə də deyirəm, əsas görev düşür, əsas vəzifə düşür dövlətin lazımi orqanlarının öhdəliyinə ki, bunu araşdırmaq lazımdır. Sizə deyim ki, bu təkcə bir jurnalistin araşdırması ilə bu məsələ bitmir. Dəyərli izləyicilər, dəyərli tamaşaçılar, verilişimizi bəyənin, paylaşın. Şəxsən bu mövzunu xahiş edirəm ki, paylaşın ki, hər kəs bilsin. Yəqin jurnalist də qeyd edib ki, araşdırma davam edir. Yeni bir əlavələri olacaq, nə vaxt olacaq bilmirəm. Amma burada yenə də deyirəm, bu Azərbaycanın adına, ordunun adına və gələcəkdə o silahlar hara gedəcək, bax, o suallar var. Burada qeyd edib ki, Azərbaycandan Dərbəndə satdığı silahlar. Mən qoy bir də o cümləni qeyd edim. Təsəvvür edin ki, demək, Sadıqovun Dərbəndə hansı məqsədlə göndərdiyi silah sursatdan tutmuş. Yəni, hardan göndərdiyi bilinmir, həlbəttə, yəqin ki, bəlkə də Azərbaycanı nəzərdə tutub. Bax, bu cümlə düşündürücü, ciddi bir mesajdır. Bunu da yenə deyirəm, bu da sıradan bir jurnalist deyil, siyasi analitikdir, savadlı bir jurnalistdir, hər halda nə dediyinin fərqindədir, hər halda bundan bir, necə deyərlər, araşdırmalı mövzudur, araşdırmaq lazımdır, xüsusi olaraq da dövlət bunu araşdırmalıdır. Dəyərli izləyicilər, dəyərli tamaşaçılar, mən inanıram ki, hələ yəni Azərbaycan ordusu ürəyimiz istədiyi bir məqama çatacaq. Bununla da bağlı yəni Azərbaycanda quruculuq işləri gedir. Birbaşa cənab prezidentin nəzarəti altında olan və verdiyi tapşırıqlar var ki, xüsusi olaraq ki, ordu islahatlar olmalıdır. Yəqin ki, bu hərbi hissələrdəki asışlarda görürük. Nizam, intizam, yeni komanda sistemləri və geri gəlmişdə qeyd edim ki, ayın 22-sində cənab prezidentin bir görüşü var Brüsseldə Paşinyanla, Ermənistanın başnaziri ilə və xatırlayırsınızsa, bir müddətdə əvvəl Paşinyan Moskvaya səfərə getmişdi, Putinin dəvəti ilə rəsmi səfərdə idi və Paşinyan bu dəfə də artıq kollektiv təhlükəsizlik üzvü olan dövlətlərin ordusun Ermənistana dəvət etdi və orada bundan sonra onların Ermənistana münasibətinin hansı formada olacağına işarə etdi. Yəni, bu da birbaşa müharibə anonsu idi və dəyərli izləyicilər, mən həmişə demişəm, İndi də deyirəm, yəni müharibə uzun müddət təhlükəsi var. Ən aşağısı, əgər ermənilər Azərbaycanın şərtləri ilə razılaşmazsa, lokal döyüşlər gözlənilir. Ermənistanda xüsusi bir fəallaşma var. Revanşist qüvvələr Azərbaycana qarşı müharibə ritorikası ilə çıxışlar edirlər. Hətta bu yaxınlarda bir onların müxalifət lideri, prezidentliyə namizəd deyir ki, bəs Azərbaycana 7 şərt irəli sürür, o şərtlərdən biri də güya Azərbaycan ordusu Füzuliyə qədər geri çəkilməlidir. Belə axmaq-axmaq, səfək-səfək ifadələr işlədirlər. Arzularıdır, o erməni arzularıdır, həmişə erməni arzuları əsrlərlə belə olubdur. Amma bizim öhdəmizə düşən nədir? Vətəndaş, dövlət münasibətlərində daha yaxşı olaq, daha fəal olaq. Ordunu incitməyə imkan verməyək, məmurlar incitsin. Bu günləri mən açıq etiraf edirəm ki, istər ehtiyatda və istifadə olanların pensiyası ilə bağlı, istər veteran adlarının verilməsi ilə bağlı Azərbaycan vətəndaşları bilərəkdən süni olaraq incidilir. Xüsusi bir nifrət oyadırlar. Bunu eləyən 100% Nəcməddin Sadıqov olmasa da, başqa Nəcməddin Sadıqovdur. Yəni, Nəcməddin Sadıqovun apardığı siyasəti apar. Hökmən deyil ki,
pensiyaları kəsən Nəzməddin Sadıqov olsun. Və mən deyərim ki, Nəzməddin Sadıqovun Azərbaycan ordusuna eləyə bilmədiklərini edib, etmək istəyib, edə bilmədiklərini bugün elə insanlar var ki, onlar həyata keçirir, tətbiq edir. Və biz də buradan Səngər TV-nin efirindən dəfələrlə bu barada demişik, bəyan etmişik, elan etmişik. Bizdən demək, səlahiyyətimiz ictimailəşdirmək, aidiyyatı orqanlarda məlumatlandırmaq. Və bir də dəyərli izləyicilər, yəni bu görüş Rusiyasız baş tutacaq və Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in də iştirakı ilə gözlənilən görüşdə əlbəttə çox insanlar bir nəticə gözləyir. Yəni Azərbaycan prezidenti də həmişə öz mövqeyini bildirib, çatdırıb, sülh tərəfdarıyıb. Amma ermənilər xoşluqla sülh müqaviləsi bağlayana oxşamır və dəyərli izləyicilər, mən həmişə araşdırma aparmışam və bu xüsusi mən qeyd etmək istəyirəm ki, əgər mənim verilişimə, bu çıxışıma baxan varsa, bu kimi görüşlərdə mən məsləhət edirəm ki, ordu, Azərbaycan ordusu həmişə bir gücləndirmə tapşırığı versin. Həmişə indiyə kimi prezidentlər görüşəndə, xarici işlər nazirləri görüşəndə, ATƏT-i Minsk qrupunun həmsədirləri ilə bağlı görüşlər təşkil edəndə atəşkəs pozulub və Azərbaycan ordusu şəhid verib, toqquşmalar olubdur. Bax, bu kimi görüşlərdə sülh əldə olunana qədər ordu rəhbərliyi Azərbaycan ordusunun hərbi birləşmələrinə mütləq gücləndirmə tapşırığı verməlidir ki, ayıq-sayıq olsunlar və bu görüşdə Rusiyası təşkil olunur. Yenə qeyd edirəm ki, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Ermənistanın başnaziri Nikol Paşinyan Avropada cənab prezident, cənab İlham Əliyevlə görüş olacaq. Əlbəttə, yəqin ki, görüş demək, mayın 22-sində baş tutacaq. Hər birimizin gözləntisi sülh sazişinin əldə olunması, danışıqlarda irəliləyişin əldə olunması. Amma indiyə qədər apardığım araşdırmalar, tərcübə uzun müddətdir mən bu mövzularda yazıram, danışıram və sülh müqaviləsi yaxınlıqda gözlənilmir. Çünki Azərbaycan öz fikrin, Azərbaycan öz istəyin və siyasətinin kursun elan edib, hər kəs bunu bilir. Amma Ermənistan müstəqil deyil. Ermənistan qalıb Rusiya və Avropanın arasında. Mən inanıram ki, yəqin ki, bu mövzu ilə bağlı xüsusi araşdırmalar olacaq və nəticələri barədə ictimaiyyətə məlumatlar veriləcək. Dəyərli izləyicilər, mən sizinlə sağollaşıram. İnşallah növbəti verilişlərdə görüşənədək.